Yeni Azərbaycan Partiyasının icra katibliyində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov mətbuat konferansı keçirib. Mətbuat konferansında Cavid Qurbanov Azərbaycan Dəmir Yolunun tarixi, müasir dövrdə Dəmir Yolunun mövcud durumu və perspektiv planlar haqqında geniş məlumat verib. Azərbaycanın dəmir yollarının inkişafının ümumili lider Heydər Əliyevin adı ilə bağlı olduğunu deyən Cavid Qurbanovun sözlərinə görə, ulu öndərimiz bu sahənin inkişafı ilə əlaqədar çox böyük işlər görüb. Hazırda Prezident İlham Əliyev bu siyasəti uğurla davam etdirir. Cavid Qurbanov bildirib ki, hazırda Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin 20 min nəfərə qədər işçisi var. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətində 2015-ci ilə nisbətən əmək haqqı hazırda 95% artıb. Əvvəllər əmək haqqı 120-130 manat olubsa, hazırda bu rəqəm 583 manatdır. Əmək haqqının yüksəlməsi yükdaşmaların artımı ilə bağlıdır. Yeni layihələr barədə məlumat verən Cavid Qurbanov söyləyib ki, Bakıda Güzdək sahil dəmir yolunun təmiri nəticəsində bu xətt yerüstü metro kimi insanların xidmətində olacaq. O bildirib ki, həmin yolun araşdırılmasına başlanılıb. Şahdağa gedəcək yeni qatar yolunun layihələndirilməsinə başlanılıb. Bakı-Rusiya sərhəddində olan yola Asiya İnkişaf Bankından kredit ayrılıb. Türkiyə və Qazaxıstanın şirkətləri bərabər işlər görəcək. Eyni zamanda Bakıdan Lənkərana gedəcək dəmir yolunun salınması üçün torpaq alınması prosesləri başa çatdırılıb. Cavid Qurbanov həmçinin Bakı-Tbilisi-Qars dəmir yol xəttinin əhəmiyyətindən danışıb. Bu layihənin dövlətimizin siyasi iradəsi sayəsində reallaşdığını deyən Qapalı Səhmdar Cəmiyyətinin sədri bu məsələdə Prezident İlham Əliyevin xüsusi rolunu vurğulayıb. Onun sözlərinə görə bu layihəyə müəyyən xarici dairələr tərəfindən qısqanclıqla yanaşılır. Bakı-Tbilisi-Qars dəmir yolu xətti ilə indiyədək 300 min ton yük daşınıb. Bəzi əngəllərə baxmayaraq hazırda bu xəttin daha intensiv işləməsi üçün yüklərin cəlb edilməsi istiqamətində işlər davam etdirilir. Bakı-Tbilisi-Qars dəmir yol xəttinin Naxçıvanla birləşdirilməsi məsələsi ilə bağlı məsələyə gəldikdə Cavid Qurbanov söyləyib ki, bunun üçün 280 kilometr xətt Türkiyə ərazisində tikilməlidir. Bu da 2 milyard Amerika Birləşmiş Ştatları dollarına yaxın sərmayə tələb edir. Bu məsələ araşdırılır. Könül Əliyeva, Yeganə Əliyeva, Araz Vəlili, 2 Sahil TV.